Salman bəy, elə əlimizə fürsət düşmüşkən Azərbaycan Xalq Hərəkatının, yəni Beyləqan Bayram Təşkilatının yaranmasında siz iştirak etmişsiniz və orada ümumiyyətlə həm yaranmış vəziyyətlə bağlı, eyni zamanda həbslərlə bağlı fikirlərinizi bizlərlə bölüşməyə xahiş edirik. Çox sağ olun, Mətləf bəy. Həqiqətən də hər oldu. Mən Beyləqan rayonunda təsis yığıncağının, təşəbbüs qrupunun yaranmasından bağlı mən Azərbaycan Xalq Hərəkəti İdarə Etimdə burada iştirak etmək bağlı təlimat almışdım və mənə dedilər ki, burada iştirak etmək üçün səlahiyyət verdilər. Mən deməli, Gəncədən bura çıxmamışdan öncə, Bakıdan ora bir neçə televiziyanın nümayəndələri, yəni belə ki, internet saytlarının nümayəndələri gəlmişlər və mənə yol gedərkən zəng olundu ki, artıq bizi burada, nümayəndələrimizi burada həbs ediblər. Həbslər necə oldu? 9 nəfərə yaxın, o cümlədən orada bu işin təşəbbüskarlarından olan Sadıqov Malik başda olmaqla 9 nəfəri həbs atıblar. Daha doğrusu polis idarəsində saxlayıblar, həbs deməyək, amma polis idarəsində saxlamaq ilə insanların hüquqlarını pozmaq deməkdir. Orada onları 3 saatdan artıq saxlamaq imkanları olmadığı üçün 3 saat müddətində də onlar qərara gəliblər ki, elə orada da bir tədbir yığıncaqlarını keçsinlər. 3 saatdan sonra onları buraxdılar və sonradan mən çatdım orada və müəyyən Beyləqan rayonunun müəyyən bir yerində orada digər nümayəndələrlə görüşdüm və həmin tədbirdə 9 nəfərin də iştirakınla sonradan əlavə olaraq bir 7 nəfər də əlavə oldu. Yəni 16 nəfərin iştirakınla Azərbaycan Xalq Hərəkəti Beyləqan rayon təşkilatının təsis yığıncağını keçirdik. Nəzərinizə çatdırım ki, məlumat üçün bildirim ki, həmin Beyləqan rayon təşkilatına, Xalq Hərəkətinin Beyləqan rayon təşkilatının əlaqələndirici kimi Əsədli Mürvət Zakiroğlu seçildi, 3 nəfər Ali Məhsövü seçildi və 10 nəfər düzlərin olmaqla bir də yekdil qərar qəbul etdi. Və bu sənədləri mən artıq protokol şəkildə dünən Bakıya göndərmişim. Sağ vaxt çox güman ki, deməli, Xalq Hərəkətinin idarəyyətinin növbəti iclasında bu sənədlər təsdiq olunacaqdır. Və hesab edirəm ki, Azərbaycanın digər bölgələrində də bu Xalq Hərəkətinin yeri təşkilatlarına artıq çox az qalıb. İskəndər bəyin də bildirdi ki, mərkəzə aparatı bildirdi ki, cəmi 7-8 rayonda qalıb. Bununla da biz Azərbaycanın 80 inzibati rayonunda, 80 ərazi vaxtında keçirəcək isə bugün bundan sonra Xalq Hərəkəti Azərbaycanda ən böyük təşkilat sözünün sözünü deyəcək və qarşıdakı vaxt qısa bir zamanda hakimiyyətdən söz deməklə bunu yola salmağa nail olacaqdır. Təşəkkür edirəm. Çox sağ olun. Biz də sizə işlərinizdə uğurlar arzulayırıq. Çox sağ olun. Allah yar olsun. İşimizə uğurlar versin. Xalq Hərəkatının bütün nümayəndələrinə, bütün rayonlardakı üzvlərinə uğurlar diləyirəm. Təşəkkür edirəm. Çox sağ olun.